burada saxlayırmışlar. Allah belanızı versin. Necə də verib. Bunlara buna bax ya. Burada adam qalar ha. Əskərlərimiz bu dəfə Şuşa şəhərində yerləşən həbsxanadan görüntülər qeydə alıblar. Onlar bildirir ki, ermənilər əsir düşən azərbaycanlıları burada çətin şəraitdə saxlayıblar. Həmin görüntüləri təqdim edirik. Şuşa türməsi. Məşhur Şuşa türməsi. Bizim əsirlər burada saxlayıblar. Bunu bağlayıblar, açalım. Burada saxlayırmışlar. Allah belanızı versin. Necə də verib. Bunlara buna bax ya. Burada adam qalar ha.